Hər vaxtınız xeyir, sosial şəbəkələrin və ARB Ulduzun daimi izləyiciləri. Tanınmış simaların özlərini sevənlərinin gözündə yüksəltmək üçün üst tutduqları əsas məkanlardan biri də sosial şəbəkələrdir. Onlar paylaşdıqları foto və videoların maraqlı, əyləncəli və təəccüblü olması üçün əllərindən gələni edirlər. Biz isə həmin görüntüləri fərqli olanlarını seçib sizə təqdim edirik. Elə isə başlayaq. İlk görüntümüzə nəzər yetirdikdə səhnəmizin şıltaq mühəndisi Səidə Sultanın oynaq bir mahnının sədaları altında. Necə deyərlər dingildədiyinin şahidi oluruq. Deyəsən mahnı ifaçının sümüyünə yaman düşüb. Aktrisa Demet Evqar isə özünə rəva bildiyini izləyicilərə də rəva bildiyi üçün onlara yağışlı havada çıxıb biraz gəzmələrini məsləhət görüb. Videoda diqqəti cəlb edən isə aktrisanın müəmmalı mimikaları və davranışı olub. Bu havalarda minik bir yürüyüş hər şey demək. Islanın biraz, erməzsiniz. Çox iyi. İndi danışım xalçanın tozu tükənmədiyi kimi heç vaxt sözü tükənməyən və xalis Beşiktaş tərəfdarı olan həmkarım Elgün Cəmaldan. Dili dincəlib ağzına sığmayan və azarkeşi olduğu komandanın qalibiyyəti ilə bağlı sinə dəftərindən gələn sözləri ürəyində saxlamayıb, izləyiciləri ilə bölüşən aparıcımızın dağa bir xüsusiyyəti ilə tanış olaq. Hə, diləmək asandır. İş icraya gələndə isə bir qədər çətin olur. Əbəs yerə deməyiblər ki, gölə su gələnə kimi qurbağanın gözü partlayır. Amma indi təqdim edəcəyim fotolarla qəlbiniz fərəhlanacaq, ayaqlarınız yerdən kəsiləcək. Amerikalı aktrisa Gabriel Union, Portugaliyalı supermodel Dalton Cruz, Amerikalı aktrisa və müğənni Bella Thorne, Çexiyalı model Petra Nemtsova, Amerikalı top model Devon Windsor, Şotlandiyalı model Elza Hosk, Amerikalı model Lindsay Ellingson və İsrailli top model Bar Rafaeli həmin qəbildən olan simalardır. İndi adını çəkəcəyim xanım da çox gözəldir. Bədən quruluşuna, gözəlliyinə və cazibəsinə söz ola bilməz. Amma onu fotogaleriyamızdakı simalardan fərqləndirən elastik bədən quruluşuna sahib olması və bənzərsiz rəqsidir. Söhbət rəqqasə Didəmlə gedir. Aktyor Chris Pratt isə tilovuna balıq ilişdirə bildiyi üçün çox xoşbəxtdir. Sanki balina ovlamış kimi heyrətlə qarmağına keçmiş balığın atılıb düşməsini izləyir. Oh my god! Trophy! Okay, that's the biggest one you got, Nadia. Yeah. That's sure. Kris qələbəsinin dadını çıxarsın. Mən isə təqdim edeyim Türkiyə gözəli seçilən, rəqs müsabiqəsində birinciliyə layiq görülən və aktrisalıq bacarığı ilə çoxunu yalın ayaq yolda qoyan Azra Akını. Azra, şuranın ışığına bakar mısın? Bu ışığı kaçırmamak gerekiyor. Dans etmeyi çok seviyorsun değil mi Azra? Sonuncu görüntümüzün qəhrəmanları eyni aqibəti paylaşdıqları üçün onların ikisini də eyni başmağa yerləşdirmək məcburiyyətində qaldıq. Söhbət Alyona Şişkova və Viktoriya Bunyadan gedir. Aşkım.
This isn't wrong. Virtual həyat bugünlük də öz missiyasını yerinə yetirdi. Məşhurların ən son paylaşımlarından xəbərdar olmaq istəyirsinizsə, həftə içi 5 gün, saatlarınız 9, 12, 15 və 20.00-ı göstərdikdə diqqətiniz ARB ulduzda olsun. Sonda isə geyimimə görə Gəncə şəhər Nizami Gəncəvi prospekti və Cavad xan küçəsində yerləşən Aksana Qadın Geyimləri mağazasına təşəkkürümü bildirirəm. Görüşmək ümidi ilə hələlik!